Tələb olunan sənədlər hamısı qaydasında olanda əslinə qalsa proses çox rahatlaşır. Sadəcə olaraq əvvəl elektron qeydiyyat olmadığından və yaxud da ki, sənədləşmənin düzgün aparılmadığından, arxivlərə sənədlərin düzgün təhvil verilmədiyindən bu vətəndaşların həmin hissədə hüquqlarının pozuntusuna gətirib çıxardır. Bulqakov məşhur əsərində qeyd etdiyi kimi, kvartirniy vapros, yəni mənzil məsələsi həmişə aktualdır, heç vaxt aktuallığını itirmir. Bu gün çıxarış mövzusunda danışacağıq. İnsanlar arasında kupça deyilən, bundan əlavə mənzildə qeydiyyatda olan şəxslərin mülkiyyət hüquqları haqqında danışacağıq. Qonağımız Vəkillər Kollegiyasının üzvü Aysel Əhmədovadır. Aysel, xoş gəlmisiniz. Xoş gördük Ayşə. Təşəkkür edirəm dəvətiniz üçün. Mənzil, ev alan zaman hara müraciət etməliyik ki, çıxarışı əldə eləyək? Hansı sənədləri təqdim etməliyik? İlk olaraq onu qeyd edim ki, çıxarış, yəni mülkiyyət hüququnu təsdiq edən sənəddir və mülkiyyət hüququ öz-özlüyündə bu konstitusion hüquqdur və dövlət tərəfindən buna təminat verilir. Və çıxarışın alınması üçün, yəni bu mülkiyyət hüququnun qeydiyyata alınması üçün Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidmətinə müraciət edilməlidir. Asan xidmətlərdə, yəni artsan xidmət mərkəzlərində fəaliyyət göstərir və şəxslər müraciət edə bilər və ərizəçilər müvafiq ərizə ilə çıxarışın alınması üçün və təbii ki, zəruri sənədləri təqdim etməklə. Tələb olunan sənədlərlə bağlı, yəni onu qeyd edək ki, qanunvericilik müəyyən əsaslar müəyyən edir, hansı əsasla mülkiyyət hüququ əldə etmək istəyir şəxs. Yəni həmin əsasa uyğun olaraq sənədlər müəyyən olunur. Misal üçün qeyd edə bilərik ki, bu notariusda alqı-satqı zamanı və yaxud da bağışlama zamanı şəxsin artıq mülkiyyət hüququ yaranacaq həmin əmlaka, aldığı əmlaka və yaxud da ona bağışlanan əmlaka. Bu zaman notarius müəyyən bir sənədlər toplusu alır. Misal üçün hər hansı bir yükümlülük varmı əmlak üzərində? Daha sonra qeydiyyatda hər hansı bir şəxs varmı? Əgər varsa yetkinlik yaşına çatmış şəxslər onun razılıqlarını tələb edir notarius. Bütün prosesləri keçdikdən sonra artıq alqı-satqı bağlanılır və yaxud da bağışlama müqaviləsi bağlanılır. Sadəcə burada ərizəçi rolundan artıq notariuslar özü birbaşa elektron hökumət portalı vasitəsilə o sənədləri göndərir və artıq vətəndaş gedib öz çıxarışını əldə edə bilər. Digər əsaslar ola bilər ki, məsələn, hər hansı bir qanuni qüvvəyə minmiş məhkəmə qətnaməsi ola bilər və yaxud da ki, hər hansı bir hərrac keçirilə bilər. Hərrac nəticəsində protokol tərtib olunur. Hərracı udmuş şəxs protokol rəsmiləşdirilir və protokol əsasında müqavilə bağlayır. Bu sənədlər toplusundan müraciət edir, çıxarışını alır. Qanunvericilik hətta müddətlərə görə də zəruri sənədlərlə bağlı müəyyən bir tənzimləmə də müəyyən edib. Misal üçün Şəhərsalma və Tikinti Məcəlləsinin qüvvəyə mindiyi dövrdən əvvəlki dövr və həmin dövrdəki sonrakı dövr, yəni bu yanvar ayının 1-dən 2013-cü ilinə olan dövr, həmin dövrədək və ondan sonrakı. Ondan əvvəlki dövrdə misal üçün əgər hər hansı bir yaşayış sahəsi tikilibsə və hündürlüyü 12 metrdən aşağıdırsa, bu zaman tələb olunan sənədlər sadəcə həmin torpağa icarə, istifadə və mülkiyyət hüququnu təsdiq edən sənəddir. Daha sonra istismara qəbul aktıdır və müvafiq icra hakimiyyəti orqanı ilə razılaşdırılmış layihədir. Əgər hündürlüyü artıq 12 metrdən çoxdursa və yaxud da ki, bu çox mənzilli binadırsa və yaxud da ki, tikintisi üçün icazə tələb olunan bir tikintidirsə, burada sadalanan sənədlərlə yanaşı mütləq qaydada yerli icra hakimiyyəti orqanının tikintiyə icazə qərarı da tələb olunur. Yanvar ayının 1-dən 2013-cü ildən sonrakı dövrdə yenə qanunvericilik 2 hissəyə bölünür. Burada nəzərdə tutulur tikinti üçün icazə tələb olunan tikintilər və ümumiyyətcə məlumatlandırma icraatı olan tikililər.
Məlumatlandırma icraatı, yəni düzdür, bu biraz daha geniş anlayışlardır. Bunun birbaşa tənzimlənməsi o Şəhər Salma və Tikinti Məcəlləsində qeyd olunub. Sadəcə qısa olaraq, yəni daha aydın olsun deyə qeyd edirəm. Misal üçün, hündürlüyü 12 metrdən aşağı olan və 3 mərtəbəli olmayan və hər aşının arasında 6 metr olan tikililər üçün burada sadəcə olaraq icra hakimiyyətinin məlumatlandırmaq lazımdır ki, yəni belə bir tikili tikinti aparılacaq. Yenə də həmin torpaq sahəsinə icarə, istifadə və mülkiyyət hüququnun təsdiq olunan sənədlər tələb olunur. İstismar aktı tələb olunur. Əlavə olaraq, yəni tikinti layihəsinin sırf memarlıq və planlaşdırılma bölməsi tələb olunur. Amma tikintisinə icazə tələb olunan tikililər üçün artıq əlavə sənəd olaraq mütləq qaydada qərar olmalıdır ki, yəni sırf bu tikintinin aparılmasına icazə verilir. Bəs bütün bu lazımi sənədləri vətəndaş toplayıb dövlət xidmətinə təqdim edibsə və onun çıxarışın verilməsi yubadılırsa və ya imtina verilirsə, vətəndaş nə etməlidir? Ayşə, burada nəzərə almaq lazımdır. Qanunvericinin özü müddətlər nəzərdə tutub sadəcə olaraq həm imtina üçün əsaslar tutub, həm ümumiyyətcə bu qeydiyyata alma prosesinin özünün uzadılmasını da tənzimləyib. Yəni təbii ki, qeydiyyat orqanının tələbi qanuni olmalıdır, əsaslı olmalıdır. Yəni bu qanunvericiliyə əsaslanmalıdır. Tam şəxs müraciət eləyib, əgər 10 gün ərzində artıq qeydiyyata alınmalıdır. Lakin qeydiyyat orqanı müəyyən edir ki, hər hansı bir bu qeydiyyat prosesinin dayandırılması üçün əsas var. Hər hansı bir sənəd çatışmamazlığı mövcuddur. Mütləq qaydada bununla bağlı ərizəçini məlumatlandırmalıdır. Ərizəçi həmin sənədləri, yəni çatışmayan sənədləri təqdim etməlidir və daha sonra artıq qeydiyyat orqanı öz işini davam etdirməlidir. Və yaxud da qeydiyyat orqanı hesab eləyir ki, burada qanun tələblərinə uyğun olaraq imtinanın əsasları var. Yəni bir-ikisini qeyd eləyək ki, məsələn, bu əmlak ümumiyyətcə qeydiyyata alına bilməz və yaxud da ki, hər hansı bir notarial qayda tələb olunmayan sənəd düzgün tərtib olunmayıb, müraciət edən şəxsin hər hansı bir səlahiyyəti yoxdur. Ümumiyyətcə əmlakın qeydiyyatı nəzərdə, yəni qeydiyyatı mümkün deyil, yəni qeydiyyat orqanında. Bu kimi əsaslar olduqda imtina verir. Yəni vətəndaş həmin ərizəçi həmin imtinanı aldığı təqdirdə mütləq qaydada nəzər yetirməlidir. Bu imtina əsaslıdır, qanunidir. Əsassız olduğu təqdirdə, qanunsuz olduğu təqdirdə, hesab etdiyi təqdirdə ki, yəni onun hüquqları pozulur. Mütləq qaydada 1 ay ərzində artıq sənədi imtina məktubunu aldığı andan 1 ay ərzində inzibati məhkəməyə, inzibati icraatda məhkəməyə müraciət etmək hüququ vardır. Bəs qanunvericilikdə o uzadılma, yəni də o çıxarışın verilməsinin yubadılması nə qədər müddətə qədər uzana bilər maksimal olaraq? Qanunvericilik, yəni orada qeyd 1 ay müddətinə də onlar onu uzada bilərlər. Yəni əgər hesab eləyirlərsə ki, əlavə araşdırma tələb olunur və yaxud da dayandırma 1 ay müddətini uzada bilərlər. Bayaq qeyd elədiniz ki, notarial qaydada alqı-satqı və ya digər müqavilə əsasında əmlak başqa şəxsə keçəndə, başqa şəxsin adına qeydiyyata alınanda, orada qeydiyyatda olan şəxslərin razılığı tələb olunur. Həmin mənzildə, evdə qeydiyyatda olan şəxslərin əmlakla bağlı hansı hüquqları yaranır? Çox aktual bir mövzudur Ayşə. Belə ki, bir çox vətəndaşları, daha doğrusu əksər vətəndaşlarda belə bir fikir yaranır ki, o orada qeydiyyatdadırsa onun hər hansı bir pay hüququ var. Amma bu belə deyil. Yəni qeydiyyat hər zaman da istifadə hüququnu özündə ehtiva etmir. Qeydiyyat şəxsin sadəcə yaşayış yeri üzrə qeydə alınmasını nəzərdə tutur. Yəni və dövlət orqanı hər hansı bir öhdəliyin icrası üçün hər hansı bir sənədin göndərildikdə, yəni o şəxsin daha əlçatımlı olması üçün belə deyək, nəzərdə tutulub qeydiyyatı. Amma istifadə hüququ isə ona məhdud əşya hüququdur. Yəni o şəxs həmin mülkiyyətdən istifadə edərək hər hansı bir bəhər götürə bilər və bunlar çox fərqli anlayışlardır. Yəni qısası suala cavab olaraq belə qeyd eləyək ki, yəni şəxsin qeydiyyatda olması ona mütləq ki, hər hansı pay verəcək, pay hüququ olacaq ehtiva etmir. Lakin bəzi
bəzi hallarda olur ki, yəni qeydiyyatda olan şəxs orada yaşayır, həmin mənzildə yaşayır, onun orada istifadə hüququ var, hər hansı bir qohumluq münasibətləri var. Artıq bu halda qanunvericilikdə fərqli məqamlar var, tənzimləmələr var. Məsələn, qeydiyyatdan çıxarıldığı halda, bu qohumluq münasibətləri olduğu halda bütün hamısı bunları tənzimləyir qanunvericilik. Bəs həmin şəxs tutalım ki, qeydiyyatdadır mənzildə, amma və onun mülkiyyətçi də satmaq istəyir mənzili. Onun razılığının olmaması, yəni qeydiyyatda olan şəxsin razılığının olmaması hansı hüquqi nəticələr yaradır? Alqı-satqı zamanı notarius mütləq qaydada yoxlayır ki, həmin qeydiyyatda hər hansı bir şəxs var, yoxsa yoxdur. Yetkinlik yaşına çatmış şəxslərdirsə, notariuslar onların razılıqlarını alır. Sadəcə olaraq bununla bağlı Konstitusiya Məhkəməsinin də qərarı var ki, hər qeydiyyatda olan şəxsin razılığının alınmaması o etibarsızlığa səbəb olmur. Yəni sırf orada yaşayıb, orada istifadə edən, həmin mənzildən istifadə edən, istifadə hüququ olan, yəni hər hansı bir qohumluq münasibəti olan şəxslərin razılığı alınmadığı təqdirdə bu etibarsızlığa səbəb ola bilər. Məsəl üçün alqı-satqı müqaviləsinin, bağışlanma müqaviləsinin etibarsızlığına səbəb ola bilər. Bəs həmin şəxsin o mənzildə istifadə hüququ da yoxdursa, yəni heç orada yaşamırsa, onun qeydiyyatdan çıxarılması hansı qaydada həyata keçirilir? Ümumiyyətcə bu qeydiyyatdan çıxarılma iki qayda nəzərdə tutulub. Yəni mülki icraat qaydasında, yəni ki, rayon şəhər məhkəməsinin icraatında baxılması formatında və yaxud da ki, inzibati icraat qaydasında. Əgər şəxs orada sadəcə formal qeydiyyatdadır, hər hansı bir istifadə hüququ yoxdur, misal üçün alqı-satqı müqaviləsi olub, köhnə mülkiyyətçi öhdəlik götürüb ki, mən bir müddətdən sonra artıq qeydiyyatdan çıxacağam və yaxud da ki, şəxs əvvəl notarial qaydada razılıq verib qeydiyyata salıb və sonradan özü müraciət edib o qeydiyyatdan çıxarmaq istəyirsə, bu halda yəni şəxsin istifadə hüququ yoxdur orada. Yəni sadəcə olaraq bu polis idarələrinin qeydiyyat şöbələrinə müraciət edərək, yəni şəxsin qeydiyyatdan çıxarılmasını tələb edə bilər. Təəssüf ki, praktikada polis idarələri sadəcə imtina məktubu verməklə kifayətlənirlər və heç bir araşdırma aparmırlar. Halbuki məsələn şəxs təqdim edir alqı-satqı müqaviləsini, qeyd edir ki, köhnə mülkiyyətçi öhdəlik götürüb sadəcə olaraq belə deyək, qeydiyyata düşəcək yeni bir ünvanı olmadığından oradan qeydiyyatdan çıxa bilmir və üzərinə götürdüyü öhdəliyi birbaşa öz iradəsindən asılı olmadığı haldan icra edə bilmir. İnzibati orqan imtina verir və şəxs artıq məcburdur ki, həmin imtina məktubundan inzibati məhkəməyə müraciət etsin. Digər qayda, yəni bu mülki icraat qaydasında dediyim hal, o baxılmalıdır ki, əgər şəxsin orada istifadə hüququ varsa və qohumluq münasibətlərində. Mülki məsələdə, yəni burada 3 dövrə bölünür. Yəni köhnə mənzil məcəlləsi olan dövr, yəni bu 2000-ci ilin sentyabrın 1-dən əvvəl olan dövr, 2000-ci il sentyabrın 1-dən oktyabrın 1-nə 2009-cu il olan dövr və burada artıq mülki məcəllə ilə tənzimlənir münasibətlər və artıq 2009-cu ilin sentyabrından sonra yeni mənzil məcəlləsindən tənzimlənir. Belə ki, yeni mənzil məcəlləsi deyir ki, yəni 2009-dan sonrakı olan dövrdə ailə münasibətlərinə xitam verildiyi təqdirdə artıq avtomatik olaraq istifadə hüququna da xitam verir. Bu halda şəxs artıq qanunun o tələbinə istinad edərək yenə də polis idarəsinə müraciət edib istifadə hüququnun olmadığını bu qanunvericiliyin tələbinə əsaslanaraq şəxsin qeydiyyatdan çıxarılmasını tələb edə bilər. Amma yenə formal bir imtina ilə rastlaşdırıb inzibati məhkəməyə getməli olacaq. Lakin 2000-ci, 2009-cu olan dövrdə fərqlidir yanaşma. Çünki orada ailə münasibətlərinə xitam verilməsi istifadə hüququnu qüvvədə saxlayır və artıq şəxs istifadə hüququna xitam verilməsi üçün kompensasiya ödəmək məcburiyyətindədir. Yəni 2009-a qədər əgər ailə qurubsa şəxs, o zaman onların nigahına xitam verilməsi hələ o əmlakdan o adamın çıxarılmasına səbəb olmur.
Bəli, Onlar ikisi də istifadə edə bilərlər. 2009-a qədərdirsə, 2009-a qədər olan dövrdə, yəni qanunvericilik qeyd edir ki, orada ailə münasibətlərinə xitam verilsə də artıq onun istifadə hüququ qalır. Yəni burada avtomatik xitamdan söhbət getmir. 2009-dan sonra 2009-dan sonra artıq o münasibətlər yaranırsa, xitam, yəni Xitam. ailə münasibətlərinə xitam verildikdə artıq istifadə hüququ da xitam verilmiş olur, yəni belə. Ümumiyyətlə çıxarışın alınması ilə bağlı, qeydiyyatla bağlı məsələlərdə ən tez rastlanan və ən belə qlobal problemlər nədir və təklifləriniz nə olar ki, onların qarşısını alaq? Ən çox belə böyük problem odur ki, inzibati orqanlar ümumiyyətlə ərizəçinin müraciətlərinə çox səthi yanaşır və demək olar ki, araşdırma aparmadan imtina verir və yeni bir tendensiya yaranıb ki, artıq məktublarında yazırlar ki, bu qeyd olunan hal imtina məktubu deyil, yəni imtina deyil, sadəcə olaraq siz bu sənədləri təqdim etdiyiniz təqdirdə biz müvafiq hərəkətləri edə bilərik. Yəni bu imtina nəzərdə tutulmur. Belə bir tendensiya yaranıb. Və hətta bu məsələ ilə bağlı sırf inzibati məhkəmələrin icraatında olan işlərlə bağlı Ali Məhkəmə bu yaxınlarda statistik göstəricilər verdi və inzibati məhkəmələrdə sırf inzibati orqanların əsassız və yaxud da artıq formalaşmış məhkəmə praktikasına baxmayaraq yenə də belə bir formada imtina verilməsi məhkəmə yükünün də çoxalmasına, yəni səbəb olur və bu da təbii ki, artıq ədalət mühakiməsinin aparılması keyfiyyətini də azaldır. Yəni yaxşı olardı ki, indi mövzumuza uyğun olaraq polis idarələrində bunlarla bağlı ya təlimi keçirilsin ki, yəni bu formada olan işlərdə artıq müəyyən bir məhkəmə təcrübəsi formalaşıb. Ən azından, yəni belə deyək, alqı-satqı müqaviləsində öhdəlik götürübsə şəxs, yəni istifadə hüququ demək ki, yoxdur, öhdəlik götürüb, yəni ən azı o əsasdan onlar qanunverici tələblərinə uyğun olaraq, yəni qeydiyyatdan çıxarsınlar və bu həm məhkəmə yükünün azaldılmasına səbəb olur, həm şəxsin əlavə vaxt itkisinin azaldılmasına və həm də vəsaitinin əlavə bir xərcinin xərc etməsinin qarşısını alır, yəni. Bəs ümumiyyətlə bu çıxarışı almaq niyə bu qədər problem yaradır insanlar üçün? Tələb olunan sənədlər hamısı qaydasında olanda əslinə qalsa bu proses çox rahatlaşır. Sadəcə olaraq əvvəl bu elektron qeydiyyat olmadığından və yaxud da ki, sənədləşmənin düzgün aparılmadığından, arxivlərə sənədlərin düzgün təhvil verilmədiyindən bu vətəndaşların həmin hissədə hüquqlarının pozuntusuna gətirib çıxardır və onlar da məcbur olurlar inzibati orqan onların hüququnu təmin etmədikdə artıq məhkəməyə üz tutsunlar. Çox sağ olun dəvətimizi qəbul edib gəldiyiniz üçün. Təşəkkür edirəm. Sağ olun. Thank you.